artıq müharibə təhlükəsinin olduğu bildirilir hər iki tərəfdən. Amma Nikol Paşinyan bugünkü iclasda bir məsələni vurğuladı. Dedi ki, biz sülh sazişi imzalamağa hazırıq. Düzdür, digər açıqlamalar da oldu, onlara da toxunacağıq. Amma bugün Ermənistan doğrudan da sülh sazişi imzalamağa hazırdı mı? Biz Nikol Paşinyanın bu dəfəki fikrinə istinad eləyərək buna inana bilərikmi? Qətiyyən. Paşinyan ümumiyyətlə o qədər ziddiyyətli və çox gedişli və çox mənalı ifadələr işlədir və davranışları da xüsusilə də son ay yarım ki davranışları onu göstərir ki, Ermənistan heç bir şəkildə sülh müqaviləsinin imzalanmağına bağlı addım atmaq niyyətində deyil və məhz Ermənistanın bu davranışları faktiki olaraq Nikol Paşinyanın da ayın ikisində qondarma rejimlə bağlı yaydığı açıqlanma danışıqlar prosesini faktiki olaraq dalana verildi və durdurma nöqtəsində gətirdi. Bundan sonra açıqçası bu prosesin yenidən bərpa olunması və irəli aparılması xeyli zaman və əmək tələb edəcək. Və Nikol Paşinyanın bu bəyanatlarını sadəcə olaraq növbəti bir manipulyasiya adlandıra bilərik. Beynəlxalq ictimaiyyətdə güya Ermənistanın sülh tərəfdarı olması ilə bağlı belə deyək, fikirlərin aşılanmasına yönəlib bu məqsədi daşıyır. Və diqqət eləsəniz, sülh müqaviləsini imzalamağa hazırıq, amma bax, bütün məsələlər o amadadır. Amadan əvvəl deyilən bütün cümlələr də adətən mənasıdır. Bəli, bütün bu amma hissəsi bütün əvvəlki deyilən fikirlərin üstündən yağlı bir xətt çəkir, onu sıfırlayır. Belə ki, Paşinyan yenə də Qarabağda yaşayan ermənilərin məsələsi, humanitar böhran, Azərbaycanın etnik təmizləmə siyasətində həyata keçirməkdə ittiham etmək və s. Onu o ölkənin rəhbəri deyir ki, bu ölkədə rəsmi ideologiya faşist ideologiyasıdır və müstəqillik dövründən başlayaraq bu ölkə öz ərazisində olan azərbaycanlılara qarşı etnik təmizləmə və soyqırım siyasəti həyata keçirib. 300 minə yaxın azərbaycanlını ölkədən tamamilə qovub çıxarıb və ölkədə faktiki olaraq ölkə monoetnik bir ölkəyə çevrilib. Ermənistan əhalisinin birisi ki, 99%-i ermənilərdən ibarətdir. 1%-i orada malakanlar, yezidilər və digər xalqlardır. Ola bilsin ki, bəlkə diplomatik korpusun nümayəndələrində o kateqoriyə daxil olub, o sayı artırırlar. O baxımdan mən Paşinyanın artıq bu cür bəyanatlarına ciddi əhəmiyyət verməyin tərəfdarı deyirəm.